Bizə bir trigonometrik funksiya verib, fx bərabərdir 3 sinus kvadratı x üstə gəlinsin 7 kosinus kvadrat x və funksiyanın qiymətlər çoxluğunu soruşur. Biz bilirik ki, sinus x və kosinus x-in qiymətlər çoxluğu, yəni y-lərinin aldığı qiymətlər mənfi 1 parçasındakı qiymətləri ala bilir. Və təyin oblasti isə mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Lakin bu ifadədə iki trigonometrik funksiyanın bir yerdə yazılsa da, biz bunu yerinə mənfi 1, müsbət 1 qoyub yaza bilmərik. Nə edirik? Trigonometrik funksiyalardan birini digərindən əvəzləməliyik. Onu da belə yaza bilərik. Məsələn, fx bərabərdir 3. Sinusu kosinusdan əvəzləsəm, trigonometrik eyinliyimizdən bilirik ki, sinus kvadrat x 1 minus kosinus kvadratı x-ə bərabərdir. Üstə gəlinsin 7 kosinus kvadratı x şəklində yazırıq. Sonra bu ifadəni sadələşdirsək, alırıq ki, 3 çıxılsın 3 kosinusun kvadratı x üstə gəlinsin 7 kosinus kvadratı x və islah eləsək, ifadəni sadələşdirib 3 üstə gəlinsin 4 kosinus kvadratı x şəklində sala bilərik. Artıq burada kosinus x funksiyası tək olduğu üçün, burada tək yazıldığı üçün, yəni sinusdan bir yerdə yazılmadığı üçün, artıq burada kosinus x-in yerinə qiymətlər qoya bilərik. Burada da 1 və mənfi 1 qiymətlər əvəzinə 1 və 0 qoyuruq. Çünki kvadratik funksiya olduğu üçün burada mənfi 1 və yaxud da 1 yazmamızın nəticəsinin eyni olacağı üçün ifadə dəyişmir. Əgər bu kosinus x funksiyasının yerinə 0 yazsaq, ifadə 3-ə bərabər olmuş olur. 1 yazsaq, 7-yə bərabər olmuş olur. Deməli, onda bu funksiyanın qiymətlər çoxluğu 3 və 7 parçasında qiymətlər alır.